sujetdə sizə Stil Home adlı ünvandan ən dəbli libasları və qeyri-adi obrazları təqdim edəcək. Görünüşünüzlə göz qamaşdırmaq istəyirsinizsə, Stil Studio-nun xidmətlərindən yararlana bilərsiniz. Özəl günlər üçün geyim seçərkən arzuladığı libası tapa bilməmək yəqin ki, bir çox xanımın yaralı yeridir. Həm xüsusi günlər, həm də toy üçün geyim seçimində çətinlik çəkirsinizsə, diqqətiniz bizdə olsun. İstədiyiniz modeldə, istədiyiniz rəngdə ziyafət geyimi və gəlinlikləri, xınayaxtı libasları, həmçinin ən müxtəlif aksesuarları əldə etmək üçün Stil Home adlı ünvana yollanın. Touch of a hand. Well, me, I fall in love with you every single day. It's a beautiful night. We're looking for something dumb to do. Hey, baby. Yüksək səviyyəli xidməti ilə sizi razı salacaq. Belə ki, gəlinliyin toydan bir gün əvvəl ünvanınıza çatdırılması və toydan bir gün sonra təhvil alınması Stil Home tərəfindən hədiyəniz olunur. Onu da nəzərinizə çatdırırıq ki, siz qız və oğlan toyuna geyiniləcək gəlinlikləri bu möhtəşəm məkandan kiraya götürsəz, milli və Osmanlı naxışları ilə bəzədilmiş xın əlbisəsi Stil Home-dan hədiyəniz olacaq. So what you wanna do?